Yenə mən, yenə mən, yenə mən. Bugün San Sebastian test eləyəcəm. İlk dəfə. Görüm necə alınacaq. Yenə məhsullar düzmüşəm stolun üstünə. Getdik. Birinci qabımıza 600 qram labne peyniri əlavə edirik. Sırf labne olmasa da olar. Məndə də Mila markasından idi. Bütöv 600 olmadığı üçün 200 qramlıqları alıb əlavə edə bilərsiniz. 600 qram qaymaq əlavə edəndən sonra 1 stəkan şəkər tozu əlavə edirəm. Daha sonra da 2 paket qaymaq əlavə olunmalıdır. Amma bu qaymağın əslində hansının əlavə olunacağı qeyd olunmamışdı. Mən Azər süd istifadə etmişəm. İstəyirsinizsə resept dəqiq olsun, onda siz də Azər süd istifadə edə bilərsiniz. Qaymaqlar da əlavə olunandan sonra mikserlə yaxşıca qarışdırmaq lazımdır. Birini tam olana qədər. Mən şəkər tozunu çox üzərinə qədər qarışdırmışam. Yaxşıca qarışdırandan sonra sırayla 3 ədəd yumurta əlavə olunur. Ancaq burada püf nöqtəsi var ki, hər yumurtadan sonra mikserlə qarışdırmaq lazımdır. 3 tane yumurta əlavə edib qarışdıracaq. Qarışdırandan sonra da qabartma tozu əlavə olunur. Burada reseptdə vanil əlavə olmamışdı deyə mən də edəsi olmadım. Heç bişəndən sonra da yumurta qoxusu gəlmirdi zaten. Öncədən spoiler edim. Qabartma tozunu da əlavə edəndən sonra yenidən mikserlə qarışdırıram. O da qarışandan sonra 2 xörək qaşığı un əlavə etmək lazımdır. Onu da ki, mən ələşdən dirək içinə elədim. O da ki, yenidən mikserlə qarışdırılır. Əslində belə baxımda qırılır. Mən də düşünmüşüm ki, güzel olacaq. Zaten San Sebastian'da içi qaymaq olduğu üçün elə olması normal yəni. Düşünməyin ki, bu niyə dur oldu, yenidən əlavə un edim falan deyə eləməyin. Çünki elə olsa adi bir keks kimi bişər bu da. Artıq hər bir şey qarışdırılıbdır. Yəni, burada artıq əlavə edirəm qaba. Kağıza əzirəm ki, yaxşıca qaba otursun və hazırladığım məhlulu əlavə edirəm. Əksər şirniyyatda olduğu kimi, bu da 180 dərəcəsində bişsəz yaxşı olar. Amma o baxır sizin sobazın dərəcəsinə də 200-ə də qoysaz olar. Mən 200-də falan bişirmişdim. 200-180 arasında bişirmişdim. Dördüncü qoymuşam bişməyə. Dedim o da hazır oluncan otağı da sərgiyə salım. Temizlik desəm var yəni. Burada artıq sobadan çıxarmışam. Onu göstərmək istədim ki, sizə üstü necə belə duru qalar da sanki bişməyib laxlamış kimi görsənir. Amma əslində bunun elə bişmək forması budur. İndi bu bir müddət belə qalmalıdır. Yenidən qoyacağım sobanın içinə ki, biraz da içində qalmalıymış, tam bilmirəm mən də. Daha sonra da xaldenika qoyacağım. Yəni orada da neçə saatda qalmalıdır. Yəni bir də qaldı səhərə bunu kəsmək. Hələlik sağ olun. Gecə saat 1-dən bəri qoymuşdum xaldenika. İndi çıxartmışam. İndi saat neçədir bir dəqiqə. İndi də saat hardasa 11-ə 7 dəqiqə qalıb. Saatı hesablamıram. Amma çox qalıb. Onu bilirəm ki, zaten 5-6 saat falan qalsa bəs edərmiş deyəsən. Maksimum 8 saat qalmalıydı da deyəsən. İndi çıxartmışam, dilimliyim görüm necə olubdu. Tadına baxın. Allah. Yəni restoranlarda daha qədər qiymət verməyə ehtiyac yoxdur. Tam belə restoran məhsulu kimi hələ daha da. Super. Gələn videolarda görüşənədək sağ olun.